Kimi buranı tez-tez ziyaret edir, kimi isə buranın Azərbaycanda belə olduğunu bilmir. Bəli, paytaxt Bakıdan cəmi 30 dəqiqəlik məsafədə yerləşən Masazır gölündəyik. Dünyada cəmi 8 göl var ki, bu göl eyni xüsusiyyətlərə malikdir və milli sərvət kimi qorunub saxlanılır. Yəqin ki, ilk diqqətinizi çəkən də məhz Masazır gölünün rəngi oldu. Bəs bu göl niyə çəhrə rəngindədir? İlk növbədə maraq doğuran bu məqama aydınlıq gətirək. Çəhrəyə su duz səviyyəsinə və günəş işığının intensivliyinə görə rəngini dəyişən yosunlardan gəlir. Masazır gölü tarixən həm Abşeron yarımadası, həm Azərbaycanın böyük bir hissəsi üçün əsas duz mənbəyi olubdur. Bu xüsusiyyətləri biz birləşdirsək, ona görərik ki, Masazır gölü bizim region üçün çox əhəmiyyətlidir və gölün çox böyük rekreasiya potensialı var. Eyni ilə göl turistlər üçün maraq kəsb edə bilər, çünki bu cürə göllər dünyanın digər yerlərində çox azdır. Bu, arid iqlim olan bir göldür və burada duzun və yod birləşmələrinin çoxluğu gölün həm də müalicəvi xüsusiyyətlərinin olduğunu göstərir. Masazır gölü milli sərvətimizdir. Suyu da olduqca şəfalıdır. Bir çox dəri xəstəliklərinə, eləcə də asma, zobun müalicəsinə müsbət təsir edir. Bugün xörək duzu istehsalı və dip çöküntülərdən müalicə məqsədi üçün istifadə əsasən Masazır gölündə mövcuddur. Digər göllər isə çirkləndiyindən həmin keyfiyyətini itirmiş hesab edilir. Masazır duz gölü 10 hektar ərazidə yerləşir. Hesablamalara görə duz ehtiyatımız burada 1700 milyon tondur. Duzlu su nasoslar vasitəsilə sistemə alınır. Sistemdə vakum altında qurudularaq duz alınır. Sonra paketlənir. Rəngi və şəfasından danışdıq. Lakin bir məqam da var. Duzluluq səviyyəsi yüksək olduğundan gölün flora və fauna aləmi demək olar ki, yoxdur. Buna baxmayaraq, göl turistlərin marağına səbəb olur. Turistlərdən söz açmışkən, göl ətrafında şəfa məqsədi ilə sanatoriya tikmək mümkündürmü? Ümumiyyətlə, həmin gölün turistik potensialı necədir? Həm Bakı ətrafında da yaxındır, paytaxtımıza yaxındır. Bu baxımdan o gölün ətrafında bir neçə əsasən də yüksək və aşağı kateqoriyalı sanatoriyaların tikilib istifadəyə verilməsi mən zəruri hesab edirəm. Yəni, relyef olaraq sanatoriyaların tikilməsi mümkün və əlverişlidir. Lakin ilk növbədə ərazidə müxtəlif monitorinqlər aparılmalı və ətraf qanunsuz hasarlardan təmizlənməlidir. Rəhli Rafiq qızı Qəhrəman Məmmədov, Allahverdi Məmmədov, Mətin Paşayev, AzTV Xəbər.